Tələsmə. Hal-hazırda da Fəvvarələr meydanındayıq. İştirakçılardan çox mülki geyimli polislər var. Çəkiliş etmək qeyri-mümkündür, amma bacardığım qədər çəkiliş edəcəm. Mən bacardığım qədər çəkiliş edəcəm, çünki burada mülki geyimli polislər daha çoxdur. Nəinki aksiya iştirakçıları. Nə üçün aparırsınız? Hansı səbəb aparırsınız? Hansı səbəb aparırsınız, bilmək olar? Nə üçün aparırsınız? Nə üçün aparırsınız? Axı, heç elə bir dayanmışdı. Nə üçün aparırsınız? Axı, heç nə etmir. Ayşə, nə bir dəqiqə izah edək. Bir dəqiqə yox, məsələn, özü təqdim edin, onu qorur. Mətbuatdanım, xahiş edirəm, toxunmuyum. Azad mətbuat qardaşım, azad söz. Bir dənə buraxın məni. Bir dənə buraxın, sözümü deyir. Yox. Bir dənə buraxın, gəlirəm. Toxunmuyum. Aparım. Telefonumu verin. Telefonumu qaytar. Telefon